Salam əziz izləyicilər. Bugün aprel ayının 11-i 2024-dür. Hər yanda gül, çiçək, hər yanda yazın gəlişi hiss olunur. Aral rayonlarında demək olar ağaclar hamısı çiçəkləyib, meşələr, ağaclar yaşıllanıb. Buralarda da bizim dağlarda aşağı hissələrdə də gül, çiçək hər yan. Ancaq Laçın Kəlbəcər dağlarının çox hissəsində mənzərə budur. Yaz belə gəlir bizdə. Havada maroz yoxdur, dondurma yoxdur yəni. Ancaq qar var. Gördüyünüz kimi aşağı kəsimlərdə, aşağı hissələrdə güclü yağışlı leysan yağır. Yüksəkliklərdə, yuxarı hissələrdə isə qar. Leysan artıq qara çevrilib. Yəni sulu qar da deyir, qardır. Bir neçə dəqiqə bundan öncə buralar ağarmamışdı. 10 dəqiqənin içində ağardı hər yanım. Bizim dağların yazı da gözəldir, qışı da gözəldir, payızı da gözəldir. Arada bir belə sürprizləri də gözəldir. Biz günlü günəşli yaz gözləyirdik. Belə bu cür sürpriz elədi. Bir tərəfi gül çiçək, bir tərəf isə qardır, çovğundur.